bugün elə xəbərlərlə gəlmişəm. Valla şok edici xəbərlərdir. Nə olub yenə? Sən niyə özü unudursan, hərdən bunu takmamışsan, belə-belə yalandan sonradan səs... Yox, hə, yadımdan çıxmışsın. Fəksin şov göstərəsən, yazarlar səndən, o boş şeydir. Yox, mən elə şey... Olmayacaq. Qırxında çalan, körümdə çala. Ha, bunu... Ha. Bunu yadımdan çıxmışdı. Hə, sonra saldın ora. Dedi, deyirlər mənə. Hə, yuxarıda yadımdan... İndi harada oturacaqsan? Mən üzürü saysaz, abi, mən... Hara? Biz tədbir var. Heç nə, burada qalacaqsın. Stol gətirin, otursun orada. Mən əsəbləşdirmə, ha. Onsu da bugün əsəbiyyəm. Ona bir hündür stol gətirin o tərəfdən. Ondan yox, yuxardan biraz olsun. Onu istəyir, ona görə. Onu tok vursun. Keyfiniz necədir? Maraqlı 5-də 5 bugün. Ailənizin Xəzər televiziyasında valla elə xəbərlərdir ki, Manah müəllimlə Əflatun Qubadovun həmin bu məsələsi bütün Azərbaycana əsas saldı. Manah müəllim deyir, bir dənə himə bətdi Füzuli cəmatı, mənim fanatlarım, Rusiyada olanlar. Əflatun müəllim də başını salıb, amma necə sevənlərini, hayranlarını necə gəl-gəl deyir, mənə səs verin, özü sakit-sakit. Altdan-altdan nəsə edir. Xəbər, yəni, belə var. Hər ikisinə də sonsuz hörmətim var. İndi bu bir oyundur. Bu oyunda kim birinci olacaq, amma bütün Azərbaycana yayılıb. Ya Manah müəllim, ya Əflatun müəllim. Bu dəfə yenə də birinciliyi kim haqq edir hələ bugünə? Sənin dərdin orada, otur orada. Ay, mənim dərdim dağım yoxdur, qardaş. Otur, sirabdan iç, otur orada. Sirab gözəldi, mən bir dənə sirab içim, gedim də. Ay, qardaş, müqənlər gələcək, hara gedirsən sən? Efirdir. Müqən gəlsin də. Getsən, sabah gəlmə daha. Ansambul yerimizdədir, ansambul yerindədir. Otur orada. Sirab başqa da, sirab qırğın. Sonra deyəcəklər, efirdə nəsə olub. Akşin otur, əsəbləşir, bütün sinirimə toxunursan, sənin su süzməyin, hərəkətin. Hara gedirsən? Adam. Efiri buraxıb hara gedirsən, sən başa düşəmirəm. Çıxıb gedəcəm. Su içəndə adama ilan da dəymirik. Sən ilan vursun, özdə yatağan ilan. Buyur. Sağ ol, balacanındır su, kiçiyindir. Və dəvət edək. O, yaman gülür. Nə olub? Bu ikisindən hansı birinci olacaq? Manah, Manah deyirsiniz, bəni nəyə göndərmirsiniz Manah müəllimə? İnstagramımız yoxdur. Göndərmirsən, bir səs yox, 10 səs göndər. Sən də göndərmirsən Manah müəllimə. Amma indi bu sahada, bugünə görə kim olacaq birinci? Manah müəllim qabaqdadır yoxsa? Əflatun müəllim. Bütün bunların hamısını görmüş, bilmiş olacaqsınız. Bugün elçiliyimiz var. Hə, gözünüz aydın olsun. Zahidin elçiliyinə gözəl bir elçilik baş tutdu. Nənəmiz də kefqon bir nənə idi, qızın nənəsi. Nə? Arvat qovub sən evdən. Sən necə kişisən ki, evdən qaçmışsın? Bir dəqiqə, xayiş olar. Bölgələri bölməyək, bölgələr haqqında heç nə danışa bilməzsiniz. Yox, bir o çox şey deyə bilər. Neçə ildə evlisən? Evliydin. Valla, 2 il evli qaldım, 12 il darilmişəm. Onlar qubatlı idi, mən latinli idim. Bir dəqiqə, uşaqlarınız var? Yox, heç yadınız yox. Elə yaxşı ki, olmayıb. İndi subaysan beləcə? Nə edirsən, evlənmə, beləcə, hə? Barış, biz barışığı etmirik, biz birləşdiririk. Biz montaj eləyirik. Əvvəlcədən bir növrə yaxşı olmasa, el, oba, aləm də yığışsa, onu sakitləşdirin. El, oba, aləm yığışdırsa mümkünü yoxdur. Bir növrə yaxşı olmayıb. Xım deyirlər el arasında. Gəlin elçiliyimizə keçid edək, qayıdarıq studiyamıza. Salam əleyküm. Adın nədir, qardaş? Zahid. Zahid. Neçə yaşınma, qardaş? 29. Niyə gecikdirmişsiniz bunu? Necə bir gəlin istəyirsiniz? Elə istəyirəm ki, belə qızım kimi gəlin gəlsin. Belə qızım olsun da elə bir mənim... Qulluq eləsin. Ayyə, qulluq eləməsin. Mənim qoza deyiləm ki, onda qoza deyiləm. Bizdən çay başına qaba çəsən. Qız razıdır özü, danışıb qızla qız razıdır. Bəzi nənəsi razılıq verilməsən. Anası yoxdur? Anası deyirsən yoxdur.
Qayıt. Başqa istədiyin olub bəlkə. Nişan qaytarma olub, elə hiss edirəm məsələn. Hə? Bu ailəyə ümumiyyətcə gəlin gələn xoşbəxt olacaq inşallah. Salam əleyk, salam əleykə. Nəyə gəlib? Orada da çay içdi, burada da çay içər Əhmətdin qızı ilə. Yox, orada da içir, yox, elə burası içməyin, qoyub buğlansın yanınızda da. Yox, burada şirin çay içib getməliyik, o da xaladır. Allah gözü, birin acı üçün sonra indi baxarıq sizin pavidenyanıza. Nə tək səni belə tapıqlar, sağ qurban. Efirdəm nədə? Sən Allah. Atasına zəng eləyirlər. Gedim, hə. Bir dənə zəng eləyirlər, yəni görək nədir? Gəlsin. Gələ bu danışdıqdan sonra yox deyə, onda ailəm qarışacaq bir-birinə. Şirin çay, şirin amma şirin içində. Roza nənə, nə deyirsiniz? Mən çıxıb gedirəm. Artıq acıram. Nənədən yoxdur. Roza nənə, hələ biz yaxşı bunları tanımırıq da. O daha çox, mənim ağ bir çayımdır o. Yəni onu görürsəm ki, ağ bir çayımın nə desə, nə razılıq versə, bir də belə qeyd etdiyim kimi, qızım burada razılıq önəmlidir. İstəyirəm, yanaqlarından öpəm o xəbərdir. Yanağım var orada, o Jixarə. Gürcistandan gəlir, elə gözəl orada qırmızı yanağım var. Gələ, yaxşılıq. Kras qazan da çəkməmişəm. İndi mən gərək biraz oğlumla da pıçırlaşaq görəyinəmiz. Gəlin, yaxşı, orada otağa gəlin, solda gəlin pıçırlaşaq. Pıçırlaşın, pıçırlaşın. Nənə deyir, göy göz, sarı saçlı. Oğlanla mənim xoşum gəlmiş. Akşin deyir, oğlan bitti oğlan da, zaur. Ala bildin. İnşallah bugün birinci hissə, sabah da ikinci hissə. Gələn dəfə də mən özüm gedəcəm. Sən aparacam onsuz elçiliyə. Dünən nənə gəlib, nəvəsini təbrik eləməyə, qonşuya. Qonşuda da həmin qardaş bizlə bərabər işləyir. O da gec bizə SMS göndərdi, biz də təbrik edə bilmədik. Yəni, biz deyə olduq, bir problem oldu. Ona görə də həmin nənəni efir vasitəsilə salamlayırıq bugün. Temurzadə Fəridin ad günüdür, nənəsi Frəngiz nənə, qardaşı Rüfət onu təbrik edir, ailə üzvləri təbrik edir, biz də təbrikə qoşuluruq. Hal-hazırda Ukraynada oxuyur, 26 yaşı var. Təbriklər, təbriklər, təbriklər. Bizi izləyirlər, Qala kəndindən, Şuvalan kəndindən izləyirlər, Adil izləyir bizi, yəni özü xəstə yatağındadır, hər gün verişimizi izləyir, salamlarını göndərir, deyir, bu verişsiz deyir, qala bilmirəm, hər gün izləməliyəm, hətta deyir, 6 bazar olsa, 6 bazar olanda da deyir, internetdən baxır. Çox sağ olsunlar. Sağ olsun. Axşəyim də İrkin qardaşımızın ad günüdür. Axşəyim kollektivinə sonsuz təşəkkürümüzü bildiririk. Belə çiçəklərlə bizim həmişə gələn qonaqlarımıza təqdim edirlər. Və bilirsiniz ki, həftə sonu İstirahətdir bizdə də, şənbə, bazar, bibim gilə gedirəm, xalam gilə gedirəm, hamı açır, dalga televiziyasını baxır. Qabalar o hit filmlərini biz gözləyərdik səbirsizliklə, amma orada artıq hit filmləri də gedir, Braziliya filmləri də gedir, Bəyaz Kölgə, Əbədi Sevgi, Kiçik Gəlin, Sevgi Qanunu, Gözəl, daha doğrusu Gəzən Ölülər, Bazar Günü efirə gedir, Taxtac oyunları və digər filmlər öz ana dilimizdə tərcümə olunur. Hamının zövqünə uyğun filmlər, komediya var, tragediya var, faciə var, belə deyək. Hər bir janrda filmləri, serialları siz Dalga TV-də baxıb görmüş olarsınız. Yeni filmləri başqa yerdə yox, Dalgada izləyim. Hə, başqa nə var? Bugün çox... Arada əziyyət düşürək, bəlkə arada məndə deyirəm, bir az dincələsən. Bugün şok edici xəbərlər var, Akşin. Valla. Sən onsa həmişə, hər gün nəyəcə bir şoklu xəbər deyirsən. Bu dəfə də doğrudan çox maraqlı xəbərlər eşitmişəm, sizinlə paylaşacaqam. Bir də martın birində bantıvı taxarsan, babıçqavı, qəşək geyinərsən, sənə aparacam Axtükə. Axtük kino komediyası, Axtük kino komediyası başındakı yox, üzündə olur, harada olur, Axtük indi onu filmdə görəcəyik, axtaracaq, Axtük hardadır. Və belə deyək, Müşviq, bir də
Fərda. Nə yaxşı bildin. Bunlar ayrılmaz cütlükdür və ikisinin də xətrini çox istəyirəm. Böyük Zəhməz var, Fariz qardaşımız. Sevilən aktyorlar da, Fariz də o, həmin filmin senari müəllifidir. Və gözəl bir film. Mən də yenə Elmir də qardaşımız da rejissoru. Elmir, bilirsən də. Mən izləyirəm də. Elmir çəkib gözəl, maşallah. Elmirin çəkdiyi filmlərə söz ola bilməz. Bu film də sevilən filmlərdən biri olacaq. Martın 1-dən artıq kinoteatrlarda filmə baxacaqsınız. İstədiyiniz kəslə, dostunuzla, nişanlınızla, ailəliklə birlikdə gedin, seyr edin həmin bu filmə. Anonsa keçid edək. 5-də 5-də bugün kimlər var? Gəlin, keçid edək anonsa. Xəzərin axşamı 5-də 5 olmalıdır. Könül Kərimova, Aydın Sani, Tünzal Əliyeva, Xuraman Əlizadə gələcək və yenə 5-də 5 coşacaq. Könül xanımla Aydının gözlənilməz dueti kimləri özündən çıxardı? Tünzal Əliyeva niyə filmlərə çəkilmir? Aktrisalar filmlərdən yoxsa daha çox aparıcılıqdan qazanırlar? Xuramanın şok açıqlaması ilk dəfə 5-də 5-də. Yenə əyləncə, yenə söhbət. Yenə əyləncə, yenə söhbət, yenə də maraq doğuran bir gecə. Bütün bunların hamısı 5-də 5-də bu axşam sizlərə təqdim olunacaq. Və təşəkkürümü bildirim, ayaqqabıya görə İzabel mağazasına gözəl dəri ayaqqabılar bəylər üçün, bizlər üçün orada ikinci mərtəbə, birinci mərtəbədə qadınlar üçün və təzə kolleksiya gəldi gözəl ayaqqabıları. Neçələr metro stariyasında həmin İzabeldən ala bilərsiniz. Köynəyim həmişə olduğu kimi qastuksuz giymişəm bugün köynəyə. Bu gözəl köynəklər, ümumiyyətlə, bəylər üçün gözəl geyimlər X-Men-də. O da Neftçilər Dairəsinin ətrafına yerləşir. Bəylər üçün gözəl istədiyiniz libasları, gödəkçələri, qastukları, remenləri və yaxud cüzdanlar var, gözəl ətirlər var, qol saatları var. X-Men məhz bizləri düşündü. Təşəkkürümü bildirim. Elatus Mod evinə Emin qardaşa rəhbərlik etdi. Mağaza get-gedə böyüdü. Hətta Moskva şəhərində də var Elatus mağazası, Elatus Mod evi. Ən əsası gözəl kostyumlar tikilir və deyirlər ki, Zaur sənə kostyum çox yaraşır. Bu aralar biraz kökəlmişəm. Bilmirəm neçə olmuşam. Yo, çox kökəlmişəm. Valla. Dəvət edək gözəl bir xanımı avazı ilə bugünkü 5-də 5-i gələn tamaşaçıları, ekran qarşısında olan tamaşaçıları hayıl-mayıl edəcək. O hər dəfə gələndə reytingləri qalxır. Bu dəfə bilmirəm necə olacaq. Könül Kərimova gəlir. Harda, sandı harda, harda söylə harda, əzablardan qovrulmuşam. Harda, sandı harda, harda söylə harda, gözləməkdən yorulmuşam. Harda, sandı harda, harda söylə harda, əzablardan qovrulmuşam. Əzablardan qovulmuşam.
Sən ya da sal ötənləri, görmürsən mi sevənləri, haradasan? Yolunu sayıb güllərin, sən ya da sal ötənləri, görmürsən mi sevənləri, haradasan? Daha bəhsiz ölmən yetər. Siz səfa gətirmisiniz. Təşəkkür edirəm, çox sağ olun. Kefiniz necədir? Yaxşıdır. Bu çoxdanın mahnısı çox təzə mahnılardandır. Biraz var. Biraz var. Biraz var. Gəlinə deyirsiniz, görün nə oxuyum, nə bir... Musiqisi Hikmət Aslanovundur, təşəkkür edirəm buradan, sən də onu çox istəyirsən. Salamlar, çatdırılır. Yəni, ilk ifası da Nasbər xanım olub, çox gözəl ifa edib. Sadəcə elə o vaxtdan xoşuma gəlirdi mahnı. Nasbər xanım görüb əsəbləşməyəcək. Yox, yox. Lav, çoxdan bəlkə mahnının neçə yaşı var, bilmirəm. Nasbər xanımla aranızda bir soyuqluq var idi, barışdınız? Yox, hər şey, heç hava olmayıb, yaxşıdır, hər şey yaxşıdır. Biraz var idi nəsə elə belə. Havalar soyuqdur, soyuqdan danışma. Yaxşı, işçidən danışaq. İşçidən danışaq. Lütfürdən gəldiniz yolunuz, hana Məhmətir almışdınız mənə? Almışam, bizlətmişəm. Hana? Valla ki. Ötdə ondan o tayilə. Götür efirdə, mən də gizlidi, xalqdan heç nə gizlətmirəm. Görüm, nə almışam mənə. Qaçmaq istəyir, getmək istəyir, nə bilim. Deyir, Kərimova gəlib, mən onun aşıq satçalanı var, qoy özü gəlsin, otursun orada, mən niyə otururam onun yerinə? Mən Könül xanımı çox istəyirəm. O özünə də qurban, sazına da, sözünə də. Sözü yoxdur. Axşını biz çox istəyirik. Quruyub, dili ağzında quruyub. Sirapdan içdim. Gəlsən bir dəfə, sənin səsini nəsə, o sən gedirsən, səsi nə eləyirlər orada? İngalasiya. İngalasiya eləyirlər, oraya nə eləmi? Biri belə uzun deyir, çubuq soxurlar. Sənin də gənə çubuğu soxaq, nəsə ağzından bir nəsə, neyi nəsinlər? Təmizləsin, uşaq vaxtı olub, oxuya biləsən. Sənin sözündə həqiqət var. Valla hə? İngalasiya elətdirim, bu açılsın səsin bəlkə açılar, oxuyum. Alınar, Şönül xanım görən. Bu oxsa, yeri göyü dağdar. Allah taala qurban olun, özü bilir ki, birini verənə birini alır. Ona görə. Ona görə əlindən alıb onu, sənin oxumağın ömrü boyu axıra qədər. Allah bərəkət versin. Olmayacaq. Bu sərətimizi Allah əlimizdən almasın, xalqımızı bizə çox görməsin. Allah bərəkət versin. Şönül xanım, duet oxuyan vaxtınızdır sizin. Tək oxuyun, bıraxın duetləri. Nə edirsiniz, valla? Yox, necə? Gəh, biri gəlir Özbəkistanla oxuyursun, onunla oxuyursun. Bəzən. Moskvadan gəlir, birinlə oxuyursun. Özbəkistan, nə bilim, Şualandan gəlir, birinlə oxuyursun. Şualandı mi özümlə? Nə qədər belə duetdə? Yox, ümumiyyətlə, mən... Sizdə bir şey var ki, mahnıları xoşunuza gələndə utanırsınız deməyə ki, o mahnı mənim xoşuma gəldi, onu bir oxuyayım. Yalandan dikəb, bərabər oxuyayım. Səndə nə var? Düzdür, elədir. Yox, yaxşı siyasətdir, amma... Yox, həqiqə elə deyil. Yəni, duet ortaqlarım, bilirsiniz, ümumiyyətlə, mənə dəvət olunanda da mən çətini çəkirəm. Atqaz eləmədim. Zavaqla da oxudunuz, məhəbbət, onu oxudun, maraqlı idi də. Dördün, ora tulladın, dedin ki, bir də mən nə bayda onu oxuyaram. Yox, valla elə dedin, yayda oxudun, yadına əskərlərin qarşısında. Ondan sonra oxumadın sən. Çox maraqlı idi, niyə evini üçü dəfə oxudun? Mən görməmişəm. Bəlkə Cavad belə oynayır, sən... Yox, niyə valla oxuduq, çox iyi işlərə getdi, maraqlı idi. Mən də bəyənirdim. Bir proyekti də, mən... Niyə ki, belə, o da başqa bir şirinliyi var, incəliyi var. Özü ən çox bizim
sizin verilişdə oxuduq da. Ha, biz də biz çox istədik İlfanı. Çox oradan, yəni Zaurun bütün verilişlərini oxumuşuq. Cavad gəlir o tərəfdən bu tərəfə. Ha, orada nə tərəf. Özü də bir söz deyim, bax elə burdan efirdən. Bax Cavadla duet oxumağımın da təklifi məndən gəlmişdi. İnanın mənə. Yəni ki, deyərsiniz ki, bəlkə üzdən keçim. Yox, şəxsən bax. Məhəbbət nətər dalı? Məhəbbət. Aha. Ay, yadıma çıxıb. Məhəbbət. Elə məhəbbət, məhəbbət. Bu məhəbbət yalan deyil. Bir damca yazma düşün oxuyarım. Bir çətin deyil, amma ki... Dəvət edək, onlar da xoş gəlib, Könül xanım. Və hər ikisinə böyük sevgimiz var və bugün 5-də 5-ə. Həmişə istəyirdim, bunları bir yerə dəvət edim, tək-tək yox. İkisi bir yerdə olsun, ortalarda durun, bir şəkil çəkdirim. Xoş gəlib, səfa gətiriblər. Hər ikisi əməkdar artistlər. Gözəl aktrisadılar və gözəl də aparcılıqları var. Və hər ikisi də anadılar. Tünzalə Əliyev əməkdar artist və Xuraman Əlizadə əməkdar artistlər gəlirlər. Bu kimin balasıdır? Tapında. Bir dəqiqə. Gəl görün balaca bura. Gəl, gəl, gəl. Allah saxlasın, Allah saxlasın. Bu tərəfə. İndi anan axtar, tap görüm. Anan hansıdır? Ana. Gəl, gəl, gəl. Anan hansıdır? Dünya aləm vecinə deyil. Ay balaca. Anan hansıdır? Oralarda axtarma ananı. Bu tərəfdə, bu tərəfdə. Nə? Neçə tamaşaçı var deyir, hə? Qızdır bu, oğlandır. Keç bu tərəfə görüm. Çox şüur. Oğlandır deyəsəm. Keç görüm o tərəf hansıdır? Ana hanı? Ana hanı, ana. Ana hanı? Ana. Neynir ananım? Xoş gəlmişsiniz. Çox sağ olun. Sənin də balan var da bir dənə. O da oğlandır. Qızdır. Allah saxlasın. Allah bütün balalar saxlasın. Salamlayıram hər bir kəsi. Sizi salamlayıram. Çox şad oldum bugün gözəl insanlarla bir yerdə olmağa. Tüz ağam, siz də xoş gəlmişsiniz. Xoş günlərinizə gələk. Axşamınız xeyir olsun. Hər birinizi xoş gördük. Könül xanımı çox sevirəm. Ondan da az olmayan, yəni demək olar ki, Xuramanın özünə, sənətinə, belə deyirəm, cəsarətinə hər şey aşiq bir insanam. Hər birimizə uğurlu, inşallah, Allah uğurlu yollar açsın. Hər ikinizin xətirini dünyalara qədər çox istəyirəm. Bilmirəm nədəndir. Gəlin bu tərəfə bir dəqiqə. Bu, bir bəladan özünü qutarır. Sən qaldın. Mən qalmışım. Sən qalacaqsan. Gəl bu tərəfə, Tünzar xanım, birə sonra açıqlayacaq. Gəlin bu tərəfə belə. Belə? Belə? Yox, bu tərəfə baxın. Hara baxırsınız? Balaca yıxılarsan gözdə. Yıxılmaz. O köklərin güləşi var, ha. Sumo güləşi. Aha. Onu... Yox, Xuramandan soruşuram, qulaq az. Xurama, gedərsən o güləşə? Yox, sumo. Sumo güləşi. Orada yalnız kişilərdə axı vuruşanlar. Həm də mənim dava ilə o aram yoxdur, mən elə insan deyiləm. Mən belə olmağıma baxmayayım, mən çox qəlbən, belə deyim, incəyəm, çox həssasam, davakar deyiləm. Oğlandı bu? Oğlandı, bəli. Allah sizin kilər saxlasın. Ay Allah, bu nə qəşək? Nə yaxşı gəldin qucağıma, sən mənim... Hamın qucağına gir, çox sıcanlı. Anana bax, indi ananı göstərəcəklər orada, ha? Harada? Filmə çəkilmişsən sən orada. Harada? Topuşla bərabər. Həmin idman növündə. Aaa, ola bilər, baxaq, ola bilər, baxaq. Baxaq. Təzə abidir. Qara kimdir? Qara Xuramandır deyəsən, ha? Ev yox, mən olaraq. Yaxşı siz olun. Kim yıxacaq, əsas? İndi əsas görək kim yıxacaq. Əsas odur, kim? Əsas o xətdən çıxmaqdır. Görək xətdən kim çıxsa, o yıxılacaq. Xuraman getdi. Dayandırın. Dayandırın, Xuraman getdi. Xoş gəlmişsiniz. Əyləşin, əyləşin. Xuraman adı nədir övladınızın? Adı Sabah Əlidir. Sabah iki, Sabah? Sabah Əli. Atalan al böyüsün. Allah sizinkilər saxlasın. Olmayanlara qismət olsun inşallah. Babanın babası quq qülü quq. Durmayacaq o. Duracaq. Tünzalə xanım. Nə belə bir təril bir xəstələnmişsiniz, nəsə belə? Hə? Valla bir balaza arıqlayanda deyirlər Allah, bu xəstəliyə düşüb, nəsə bir dərdi. Yazı çağım, kök oluruq, yeni xəstə görünürük, arıq oluruq, yeni xəstə görünürük. Şok, şok, şok. Tünzalə xanımı neçə il bundan qabaq əvvəllər?
3-4. 3-4 il bundan öncə Tüzalə xanım gedir cərrahiyyə əməliyyatına mədəsini kiçiltməyə. Gedirlər, Könül xanım, qulaq asın. Mədəni açırlar belə. Görürlər ki, bu iş bularlıq deyil. Eləcə tikirlər, yalladılar ki, sənin mədəni kiçiltdik. Əslində belə yarmaq yoxdur. Nə bilim, nəsə deşiklər var, hə. Deşiklə eləyirlər. Hə, lazer belə. Hə, bu qədər uzun belə olur da, mən görmüşəm. Beləsinə əyri belə bir şeydir. Onu nə tərs çıxardılar? Deşikdən çıxardılar. Bir belə deşikdən. Bəli. Belə belə barmaq barmaqlarına belə bilib dərini çıxardılar. Sən görmüsən özünü? Mən çox baxmışam. Gedib yenə də Könül xanım ikinci dəfə bıçağa düşüb mədə yoxdur artıq. Maşallah, amma çox qəşəng düşüb. Bilirsiniz necədir məsələ? Necə oldu? Axırıncı dəfə 2-3 gündür. 3-4 il bundan qabaq etmişdi. Mən indi o məni mədə kiçiltmə əməliyyatı eləyən də mənim indiki həkim onun tərəfini saxlayır. Deyir ki, çox tanınmış birisidir Türkiyə belə civarında. Aha. Amma ola bilər deyir texniki səbəbdən. Açdı, baxdı, gördü. Bilmirəm. Hər halda mən indiki zamanımdan danışacağam ki. Neçə gündür xəstəxanadan çıxdınız? Dünən yox, sıraya gün çıxmışam. Aha, mədə kiçiltmə əməliyyatı etdiniz. Keçən həftənin bu günündə, 4-cü gün. Əlinin həkimi idi, Aşıq Əlinin? Yox, mən bilmirəm Aşıq Əli kiçiltmə eləyib yoxsa yox, yalan danışaram. Amma mən bilirəm, mən Tariyel doktoru... Belə deyirlər Əlinin, mən də bilmirəm. Həmən bilmirəm. Tariyel Ömarov, onu Aşıq Əli bilər. Əgər onu Tariyel Ömarov əməliyyat eləyibsə, yəqin ki, biləcək olur. İndi mədən yoxdur, uzun sözün qısası. Barmaq, bu barmaq belə doktor görsətdi ki, bu barmaq həm eni, həm uzunu bu qədərdir. İndi sənə bir dənə çay versək, içəmiyim. İçə bilmərəm. Mən bir söz demək istəyirəm, Azar qardaşım. Ümumiyyətlə, Tariyel bəyin kitabında da belə yazılıb. İnsan sağlam arıqlamalıdır. Pəhri saxlayın, arıqlayın. Arıqlamıyordur. İdmana gedir. Mən özüm, şəxsən özüm nə qədər pəhri saxladım. Gördüm buna. Mümkünü yoxdur. Mümkünüm yoxdur. Saxlaya bilmirəm. Gücüm buna çatmır. İradəm buna çatmır. İlhamə xanım Bədolovanın sayəsi Tariyel bəyi tanıdım. Üzr istəyirəm. Neçə kilo indi getdi? Bir həftəyə 7 kilo. Bir həftə 7 kilo düşəcəksiniz. Düşmüşəm. Düşmüsünüz artıq. Neçə qədər düşüləcək bu, neçə kilo olacaqsan? Dediyinə görə 65. 65. Artıq... Daha doğrusu mənim istəyimə görə. O deyir 75-di dedim yox. Artıq bütün saytlar yazacaq ki, belə deyək ki, Topuş, Tünzailə xanım mədəsini çıxartdırıb, atıb kənara. İlk dəfədir ki, əməliyyatdan sonra deyil, bu barədə heç kəs bilmir. Gizlədirdiniz? Gizlətmirdim. İnşallah sağ-salama çıxım, əyəq üstə durum, gəlim. Bu mənada heç bir yerdə PR olunmayıb. Mən Tariyel Ömarovun bütün dəstəsində təşəkkür edirəm. O söz eləyib, amma reklamı eləyirsən. Tamamilə təmənnasız bir... 10 mindir, deyəsən onu... Böyük civarda bir əməliyyatı. Çünki ikinci dəfə mədiyə girilir. Ürək var, quramın, eləməsən. Tariyel Ömarov istəyirsiniz, sənin Instagram adresi var, buyurun. Dünya davrusa da eləməzsən. Yox, mən çox qorxuram əməliyyatdan. Yəni, mən Tünzaliyə, belə deyim də, kulis arxası deyirəm ki, sən o qədər cəsarətsən. Elbə ki, əməliyyatdan zöv qalın insan. Arıqlandı, gör nə olar? Belə Onda da dilgəm doktorun yanına gedəcəm. Artıq hamısı var. Mən üzr istəyirəm. Bircə kəlmədə da sözü gətirib. Ayin kəzmə o yalan oldu. Vallaha. Mən 9-cu dəfədir deyəsən. Ümumiyyətlə əməliyyatlar sayını hesabını eləsək. 8-9. Sizdən neçə dəfədir? Mən bu 9. Mən 9. Ümumi əməliyyatlar. Sən 9-da əməliyyat olmuşsan. 9. Bu 9-cu idi ki, mən artıq 9-cu əməliyyata girirdim. Elə əməliyyatlar var ki, 8 saat, 7 saat, 6 saat, 5 saat. Şükür Allaha, sağlam arıqlayın, idman eləyin, pəhri saxlaya bilmirsinizsə, Tariyel Ömərovun yanı 200... Da yaxşı, 50 dəfə demirsən. 200 kilo qalınlar gəldi. Bir dəqiq qulaq as. 200 kilo. Tünzaləm. Bu köhlük sənə yaraşırdı. Evdən problem oldu özün. Yox. Mən bəyəqlar dedim. Hamıdan üzr istəyirəm. Hamının evdə Allah balasını saxlasın. Kimin yoxduğuna qismət olsun. Mən evladımı böyütmək istəyirəm. Sağ-salamat böyütmək istəyirəm. Köklü ürək piylənir. İnşallah bunu demişəm. Köklük nədir? Xəstəlikdir. Belə deyil. Xəstəlik, xəstəlik. Bura gəl, gölüm balaca. Bura gəl, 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 gəl. Xuraman, gəl bunu ayağının qaytanını bağla. İndi görə xəstəlikdir. Görün necə bağlayacaq. Ona bax, elə ki, onun ya... Bağla onun, görün necə bağlayırsan. Budur. Və nə xəstəlikdir? Ah!
Heç bir əziyyət çəkmir köklükdə, niyə də yox, çəksin? Yox, o mənada yoxdur. Onda kompleks yoxdur, ona gözəl yaraşır, valla. Aysa, mən də dedim cavansan. Geçsin mədəsini çıxarsın, açsın ora, mədə qalmaq. Mədəsini çıxartmasın, gözəl, yenə deyirəm, pəhriz, söz yox, idman. Mən... Bir belə yemək yiyirlə, quş yeməyi, valla hə. Mən bugün 10 gündür su içirəm, yalnız su içirəm. Heç yemək də yemək, görürsən? Mən razıyam, düzdür, köklük bir şey deyil. Amma... Gəlin razılaşaq, xəstəlik gələndə nə arıqa baxır, nə kökə baxır, nə yaşa baxır, o nə başa düzdür. Baxır. Valla, mən belə bilirəm. Amma mən yenə də özümə bunu təsəlli kimi bilmirəm. Yəni, kökəm, bilirəm ki, bunun fəsadları çox pisdir, yəni dizimdə ağrılarım var. Amma, indi görək də... Əgər bu köklü xəstəlik olsaydı, kök adamlarda xəstə... Məsələn, mən kökəm də, məndə xəstəlik olsaydı, heç vaxt bu boyutda əməliyyətə getməzdim. Ona görə xəstəlik deyirəm. İki dənə topuşumuz var, dedi, biri arıq olacaq, biri qalacaq. Ağrıyır, ağrıyır, diz ağrıyır. Bir dəfə, üç dəfə uşağın arxasınıza qatırsa, döndüncə yorulursa. Amma istəyirə, o arxası 10 dəfə qaçam. İndi görək, sənin axırın necə olacaq? İnşallah yaxşı olsun. Dəvət edək gözəl bir dostumuzu gecikdirməyək. Duet oxumusunuz? Könül xanım, neçə gündə duetlə alındı? Yəni, sizin bu işbirliyiniz? Elə biz buradan getdik. Təklif kimdən oldu sizdən? Təklif buradan elə buradaca verilişdən. Yəni hansı verilişdən? Bölüş sizin bu verilişdən. Siz onunla bərabər idiniz bizdə. 5-də 5-də gəldik buna. Aha. Yəni çıxanda artıq biz fikrə gəldiniz. Bə, fikrə gəldik. Sonra elə bu buradan gedəndən. Allah xeyir versin. Bir ay neçə vaxt gəlmişik? Çox qısa. Könül Xəsiyeva yığıb. Bəli, Könül xanım. Əleykümə salam. Ayda. Bəli, efirdəsiz, canlı efirdə. Buyurun, Könül xanım. Doğrudan canlı efirdə, yəni. Hə, Könül Kərimova buradadır, Tünzailə xanım buradadır, Xuraman buradadır, aktrisalarımız. Hayca. Aha. O veriliş Könül Kərimova, yox. Gələn mən dəvət edirəm, o. Suma məsələsi də orada həll olunardı. Baxır, Efrə. Baxdınız ona. Mən ölüm yeri var idi. Qəşək yeri var idi. Amma Könül xanım, Tünzailə xanım arıqlayır, indi qaldı bu tək. Buna gələk adam tapaq. Xuraman xanıma. Gəlim, qabaq deyirsən bizi birləşdir. Deyir, bizi birləşdir, deyir Könül xanım. Könül xanım, konsertiniz nə vaxtı? Sizi sevənlər konsertə nə vaxt dəvətlidir? Konsert mayın 16-sı mart Heydər Əliyevinə, Heydər Əliyev adına Saray. Respublika sarayında inşallah axşam 7-də hamını dəvət edirəm. 25-i də qonağınam da inşallah. Bizdə 25-i qonaqsız inşallah, inşallah Könül xanım. Tanışmışdıq inşallah. Gör orada Xuraman xanımı da çağırarsan. O, büyün yeri var idi, nə isə zal. Xuramanın yeri var idi, deyir. Tezələ xanım yeri var idi. Ha. Mənim yerim orada var. Sizin yeriniz. Rəhmətdin qızı, siz nə eləyəcəydiniz bu? Hələ gör, satıcı qalmış var. Könül xanım. Da suma icmanından. Sumada. Öpürəm, özünüzə yaxşı baxın. Sağ olun. Könül xanım deyir, mən ağır çəkiliyəm. Ona görə deyir, gərəkdir. Gərək mən gələydim, deyir. Tünzailə xanım yerinə Xuramanla. Kim, nə qədər vaxtınız qaldı dostlar? Tünzailəyə şeirim var. Qazlı lazımdı, qazsız. Qazsız, var mı qazsız? Hə, var. Akşin kömək elə xanıma zəhmət olmasa. Kərimova, suallar başlayacaq. Sən mənə sual vermə də, xahiş edirəm, nə olar? Bax, böyük xanımlar var burada. Yaxşı, sual verməyəcək sizə. Kənzan, hə, Neçə dəqiqə baxdın? Bacılarım burada gəlib, qonaq gəlib. Hə, yəni... Könül xanım, vaxtı-vaxtında kommunal borclarınızı verirsiniz. Yalan danışma, hə, nə deyir? Mikrofona. Ay, hə, vermirsiniz, niyə? Niyə vermirəm, verirəm. Nə vermirsiniz son vaxtlar? Deməli, axırın üç dəfə qaz pulu. Kimin adına deyib? Ev kimin adınadır? Özümün. Könül Kərimova.
Işığa 172 manat borcu var. Allah haqqı düz deyir. Dünən mənə dedilər ki, yox evdən çıxıram. Oğlum deyir ki, mama işıq pulu gəlib ha. Deyirəm gedim tələsirəm. 172 manat 59 qəpik borcunuz var. Bax düpbə düz deyir. Bax mən düz. Suyu qazı təmizdir. Evdən çıxıram. Deyir ki, bax ha, şeydir. Ödəmək lazım. Dedim gedirəm, tələsirəm. Verişdən sonra danışaq. Amma bu gün işığınızı kəsəcəklər axşam. Saat 11-də işığınız kəsiləcək. İşığımı kəsən Allah işığın kəssin. Bu qədər işıq 172 manat. Nə ay xanım? 172 manat nəyinsən? Hə, bizdə dayındı, nəyinirəm? Nə yandırırsınız? Sənin nə məlumat bilsən? Az arı verməyin. Radarı kimdən tapırsan? Radarı aldıq, bunu da alırıq. Artıq bugündən bütün müğənnilərin kamlal borclarına qədər efirə çıxardacağıq. Zahar, inansın mən. 172 manat 59 qəpik. Deməli? Dedilər ki, saat 11-ə qədər icazə var. 11-dən sonra, valla, böyük su kəsəcəklər. Evə getmərəm, gedəcəm bacım gülə. Ay, rəhmətim, Zafar deyirdə 172 manat nədir? O qədər işıq sevənəm ki, həqiqətən. Deməli, hamı, mən deyirəm, yandıra-yandıra keçirəm. Dünə şöhrətli müğənni Zeynə Panlar var, deyir, mən işıq çox sevirəm. İşıq sevirəm, deməli. Apat pulu ver. İnanın ki, yatanda da mən çox üzücüyəm. Pulu ver, 172 manat nədir? Qısaramız reklamlardan sonra daha nələr, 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 nələr. İstəmirəm səhər olsun, günüm sənsiz yenə zəhər olsun. Eynəsək günümüz gün olmadı, bizimki heç cürə mümkün olmadı. İnan ki istəmirəm səhər olsun, günüm sənsiz yenə zəhər olsun. Eynəsək günümüz gün olmadı, bizimki heç cürə mümkün olmadı. Dermansız ay necə gün necə dövrəliyir onu bilmirəm. Yar yarsız necə ömrəliyir onu bilmirəm. Əsrədə kim necə səbrəliyir onu bilmirəm. Onu bilirəm ki, sənsiz yaşamaq olmur. Ay necə gün necə dövrəliyir onu bilmirəm. Yar yarsız necə ömrəliyir onu bilmirəm. Əsrətə kim necə səbrəliyir onu bilmirəm. Onu bilirəm ki, sənsiz yaşamaq olmur. Bir onu bilirəm ki, sənsiz yaşamaq olmur. Elə getdi, o günüm də sənsiz belə getdi. Sabaha dikmişəm ümidimi, sabah olmayacaq elə demin. Dünənim acılarla elə getdi, o günüm də sənsiz belə getdi. Sabaha dikmişəm ümidimi, sabah olmayacaq elə demin. Dermansız ay necə gün necə dövrəliyir onu bilmirəm. Yar yarsız necə ömrəliyir onu bilmirəm. Əsrədə kim necə səbrəliyir onu bilmirəm. Onu bilirəm ki, sənsiz yaşamaq olmur.
Ay necə gün necə dövrəliyir onu bilmirəm. Yar yarsız necə ömrəliyir onu bilmirəm. Həsrətə kim necə səbrəliyir onu bilmirəm. Bir onu bilirəm ki, sənsiz yaşamaq olmur. Bir onu bilirəm ki, sənsiz yaşamaq olmur. Aydın Sani, Aydın xoş gəlmisən. Düşəndə burdan düşmədin. Gecikdiyinə görə. Hər dəfə bir dənə olmalıdır. Hə, gördün o tərəfdən getdin, az qalsın yıxılasan. Niyə gecikdin qardaş? Hətta gecikmisən, gəlmisən. Bizim qrim otağına saçı düzəldir. Hələ tez gəlmiş kimi oldun. Nə qardaş? Ora nə vaxtdır boş qaldı. Gəl istifadə olunmaq üçün burada istifadə olunsun orada. Gəldim orada biraz dəyişiklik. Biz hər adamı çağırmırıq qardaş Efirə. Bilirəm, bilirəm. Sevdiyimiz insanları çağırır, cəmaatın sevdiyi. Ona görə də gecikmək niyə lazımdır? 40 dəqiqə Efirə gecikmisən qardaş. Hə, yox, orada zətok işlər açdı orada Mağulba. Biraz yer dəyişiklik elədim orada. Boşluqlar var idi. Kərim oyla duet yaxşı olardı danış ataq birkən. Kərim oyla duetiniz başladı. Hə, inşallah ki yaxşı. Kim kimə himcim etdi? Valla da elə səbəbkar sən oldun. Bizim verir, görürsünüz. Bizim verişdə yenə nələr olur, bizim verişdə olur. Görək, bizim verişdə o səs küyə səbəbi oldu. Bütün Azərbaycanda artıq Manaf Ağayev deyirlər, Əflatun Qubadov deyirlər. Səs vermə yenə də davam edir. Neçə günlərdir ki, Manaf Ağayev və Əflatun Qubadov arasında bir sorğu keçiririk Instagram səhifəsində. 5-də 5 official-a girirsiniz və inşallah həftənin ya 2 ya 3-cü günlər artıq açıqlama olacaq. Çünki biri matəm gününə əlaqədar olaraq biz efirə çıxmayacaq Xocalı ilə bağlı. Ya 2-ci ya 3-cü günü, artıq 3-cü gün olacaq. 3-cü günü açıqlama olacaq, amma neçə günlərdir yenə də birinci yerdə. Yeri gəlmişkən təşəkkür edirəm bizi sevənlərə. Xalqımıza, yəni ki, biz birinci yer... Siz birinci... Haa, Kərim baba, heç mən də ya unutmuşdum. Kərim baba, Cabbar Musayev, ümumiyyətlə, duetlər arasında etdik. Dünən telefonda dedin. Könül Kərim baba, Cabbar Musayev birinci oldular. İnanız ki, mən yox idik burada. Biz... Heç sən gedib, rejissor deyir, rəyən gedib təşəkkür eləmədi, ona görə yadınızda qalmıyor. İnanız ki, dünən bilmişəm, həqiqətən. Yəni, bunu niyə qeyd edirəm? Gəlib olaydı, ümumiyyətlə olmasaydı, onu tez biləcəkdiniz. Görürsünüz, xəbərçilər necə qəşən çatdırırlar. Hə, demə, demə. Biz Rusiyadaydıq, bizə telefonla deyirlər. Biz fikirləşir ki, nə qalib, nə müsabiqə, heç nə xəbərimiz yoxdur. Tərənə Musa, Firuzə İbadova, Cavanşir Məmmədov, bir də Cabbar Musayev, Könül Kərimova. Duetləri seçmişdik, üç nəfərin. 3-3. Yəni demək istəyirəm ki, bəlkə elə bilirlər ki, nəsə burada var. Bax, məsələn, bizim xəbərimiz yoxdur. Sırf təmizlik var. Yəni, Tüzərə xanım, Xuram xanım, burada saxta heç bir şey ola bilməz. Çünki WhatsApp-da etsəydik, deyəcək ki, zahar orada qarışdırdı. Telefon, SMS nə olsaydı, yəni orada bir az. Amma bunu artıq İnstagramın öhdəsinə atdıq. İnstagramda kim istəsə Manah Məlum adını yazır, kim istəsə Əflatın Məlumadını. Sizcə Məncə Manaf. Siz də Manaf deyirsiniz. Manaf. Aydın siz? Ram Manaf. Amma 3 neçə gündür? Amma 3 gündür Əflatun Qubadov qabaqdadır. Ola bilər, elə mi? Çox maraqlı bir haldır. Hər ikisinə uğurlar olsun. İkisi dəyərli insanlardır. İnşallah 3-cü günü bəlli olacaq amma. Güman edirəm ki, indi bu sevgidən siz demiş ki, tamaşası sevgisindən. Valla bilmirəm nədəndir, necədir, amma necə olacaq axır, onu da hələ mən bilmirəm. Qohumları çoxdur. Tanışlar, bəlkə Əflatun müəllim İnstagramda oturan dostları, tanışları çoxdur. Bəlkə ondan irəri gəlir. Vaxtımız nə qədər qaldı, dostlar? Təşəkkürümüzü bildirək sponsorlara. Sonra Könül xanımla Aydının bir mükəmməl dueti var. Təşəkkürlər. Bugün elçiliyimiz nə var? Elçilik, elçi getdik. İlk dəfə sizlə başlamışdı. Manaf müəllim bir də sizlə. Getdik, uğurlu olmuşdur. Tacir idi, Manaf müəllim bir də siz idiniz. Üç nəfərlə getdik elçiliyi. Xəbəriz var, elçi gedirik.
Baxırsınız? Baxırsınız nədir? Bizim ailənin içində siz çox... Siz də xoşlayırsınız onu elçiliyi? Amma o anı xoş, elçilik görə ala biləcəklər. O anı deyil də, yəni tək o anı deyil də sizi... Yəni, veriliş başlayandan, indi bu gizlənəsi bir şey deyil axı. Veriliş başlayandan sona qədər sizə baxılır. Çox sağ olsun. Baxılır. Sizin ailəyədə bura salamlar çatdırırıq. Təşəkkürümüzü bildirək Metak şirkətinə. Metak şirkəti 20 ildir keyfiyyəti ilə xalqımızın rəğbətini qazanmışdır. Şirkətin məhsulları nəinki Azərbaycanda, həmçinin Rusiya, Qazaxıstan kimi bir çox MDB ölkələrinin tikinti bazarında dövlət əhəmiyyətli layihələrdə sınaqla uğurla çıxış etmişdir. Şirkət Azərbaycanda istilik sistemləri üçün olan kompozit boruların, qırılmayan kanalizasiya borularının ilk və ən böyük istehsalçısıdır. Şirkət istehsal etdiyi bütün məhsulları əli zəmanət verir. Metak reklam deyil, sözün düzünü söyləyir. Xüsusi sponsorumuz Zinkamega balıq yağıdır. Aptiklərdən soruşun. Tərkibində 750 mg omega 3 ilə zəngin olan, günlük tələbatı təmin edən Zinkamega balıq yağı 5 milli qaşıq formasında qablaşdırılır. Bir dəfəlik istifadə üçün çox rahatdır. İmmuniteti artırır, tərləmənin qarşısını alır. Yerolux-ə təşəkkürümüzü bildirək. Keyfiyyətli əz çəkənlər səssiz işləyir və ən əsası çox güclüdür. 1800 wattdan 4000 watta qədər mətbəxinizdə olsun bu cürə. Və qızlar, cehiziniz varsa, onun yanına da bir dərə əz çəkənini qoşun və aparın gedəndə qaynanaya acıq verin ki, mənim gətirdiyim bir brenddir, Yerolux-üm əz çəkənidir. Edel Mebelə təşəkkürlər. Əhməd Rəcəbli 227-də yerləşən Edel Mall-da yeniliklər var. Gəlin baxalım. Başqa yerə getməyə ehtiyac yoxdur. Əgər evinizə mebel lazımsa, üst tuta bilərsiniz. Bura 6 mərtəbədən ibarət dünyanın məşhur brendlərinin mebelləri məhz Edel Mall-da. Edel Mebel-də istədiyiniz mebelləri siz əldə edə bilərsiniz. Təşəkkürümüzü bildirək. 10 ildir ki, müştərilərinə xüsusi bir xidmət, o xidmət və artıq neçə mağazalar şəbəkəsini açmağa vadar etdi. Gəncə şəhərində daha bir mağazamız açıldı. Gəncə sakinləri gözünüz aydın olsun. Beləliklə, 7 hissədən ibarət biogranit qazan dəsti, ayda cəmi 14 manat 90 qəpiyə, Karacaomdan 2 nəfərlik yataq örtüyü, 2 nəfərlik yataq dəsti, 2 nəfərlik adyal dəsti, ayda cəmi 39 manat 90 qəpiyə, Karacada. Kristina Xəz Qaleriyası. Qafqazda ən böyük xəzləri məkanlarından biridir və Kristina keyfiyyət deməkdir. Yunan, İtaliya, Skandinaviya xəz çeşidləri ilə xanımları sevindirən tək bir ünvan. Avropanın ən keyfiyyətli xəzləri brendlərini bir araya gətirən unikal məkan. Sədrək Ticarət Mərkəzi Elit Vermaqının 5-6-cı girişində yerləşir. Karella boyaları illərlə solmur, keyfiyyətini itirmir, çatlamır, partlamır. Ən gözəl boya Karella boyalarıdır. Ustalar da bunu tərifləyib və bundan istifadə etdiklərini söyləyir. Sizə də məsləhət görərdim, evinizin təmirinə başlamışsınızsa, Karella boyasından istifadə edin. Farfur Qaleriyaya təşəkkürlər. Binə Ticarət Mərkəzinin girişində olan Farfur. 2018-ci ildə Farfurun çılçıraqları ilə eviniz işıqlı olsun. Müxtəlif interyerə uyğun, bu cürə klasik, modern, avantqard çılçıraqlar evinizə daha bir gözəllik verə bilər. Əziz xanımlar, cehiziniz Farfurun çılçıraqlarından olsun. Qaşıq, bıçaq, çəngəl dəsti, qazan dəsti və yemək dəstləri. Təşəkkürümüzü bildirək Berlinə. Keçən dəfə Babək mən təriflərindən sonra uğurladı apardı, heç icazəsiz. Bunu ala bilərsən, Babək, 10-ca manatdır. Çox gözəl şampundur. Bu şampuna tay bərabər yoxdur. Bir adam oğul deyirəm, gətirsin, deyirsin ki, bu şampun nəyə görə? Mənim saçım tökülürdü, bu şampuna istifadə etdim, valla. Kişilər üçündür, yalnız. Bəylər, xanımlar üçün. Bunun başqa qatqıda olan şampunda var, amma İhsan adında bu cürə şampunu siz ala bilərsiniz Berlindən. Yasamal rayonunda İnşaatçılar metrosunun çıxışında Berlinin digər bir mağazası açıldı. Məhsullarımız birbaşa Berlindən, Almaniyadan gətirilir. İsana şampunu bütün şampunların şahıdır. Saç tökülməyinə qarşıdır. Kafein tərkiblidir. Digər şampunları mən burada görürəm. Bəli, saç qaladan şampunlarımız var. Ton vericidir. Bəli, ağarmış saçları tədricən qaraldır. Sonra biotin və kollagen tərkibli, B7 vitamin tərkibli sulfatlı şampunumuz var. Bu da saçın... Həm xanımlar, həm bəylər istifadə edir. Fərq etməz. Saçları qalın, gür və sağlam görünüşünə sahib edir. Bu bölüm qida əlavələrdir, yəni vitaminlərdir. Burada balıq yağı var, 3-6-9, hansı ki...
yaddaşa, görmə qabiliyyətini gücləndirir, qanda xolesterinin səviyyəsini aşağı salır, ürək fəaliyyətini normallaşdırır. Xanımlarımızın saçın uzanması, dırnağın uzanması üçün dərmanlar var belə. Hələm-hələm ələ düşməyən idmançıların arzuladığı enerji. Enerji. Enerji verir. Ürək və qan damar problemləri olan insanlar üçün ən əsasən, idmançılarımız üçün də əsasən 18 yaşdan yuxarı hər bir insan istifadə edə bilər. Bildirək ki, Oyal məktəb ləvazimatlarına, keyfiyyətli məktəb ləvazimatları. Hər bir uşağın sevə-sevə istifadə etdiyi. Ümumiyyətlə, bu vitrini biz təqdim edən kimi evdə uşaqlar deyir, ata filan, deyirəm, valla onların hamısı mağazada satılır. Qohma əqrabaya da deyirəm ki, istəsəniz Oyala gedin, alın. Çox münasib qiymətlərə. Məktəbli arzusu Oyal. Təşəkkürlər bütün sponsorlarımıza. Maşallah, sponsorlarımızdan... Bol olsun. Amin. Bol olsun. Yoxdur. Sponsorlarımıza tay bərabər yoxdur. Çox sağ olsun, bizə havadarlıq edirlər. Və elçilik. Elçilik bugün birazdandan. Hə? Nadir bəy o dəstə aldı, söz vermişdir. Rəhmətdin qızı, hələ biz hələ tədən nişanlanıb. Toyda verəcək. Hə? Toyda. Nadir dedisə də, görək, cəmatın marağı nədir. Görək, Nadir ona söz verdi ki... Mən də tamaşaçıyam da. Hə, də tamaşaçıyam. Qıza görən o brilliant, brilliant dedi, yox, qızıl dedi. Bilmirəm nə dedi. Qızıl dəstə olsun, bir min manat. Nə olur olsa, olur. Min manat. Bu dəfə elçiliyimiz də çox maraqlı idi. Nənə çox komediya idi nənə. Gəlin keçir edək, biraz sonra da elçiliyə baxacaqsınız. Könül xanımla Aydın qardaşın duyetindən sonra elçilik gələcək. İndi hələ anonsdur. Salam əleyküm. Adın nədir qardaş? Zahid. Zahid. Neçə yaşın var qardaş? 29. Niyə gecikdirmişsiniz bunu? Necə bir gəlin istəyirsiniz? Elə istəyirəm ki, belə qızım kimi gəlin gəlsin. Belə qızım olsun da elə bir mənim... Qulluq eləsin. Ayyə, qulluq eləməsin. Mən qoza deyiləm ki, onda... Qoza deyiləm. Bizdən çay başına bax, çəsən də. Qız razıdır. Danışıb qızla qız razı. Bəzi nənəsi razılıq vermir məsələn. Anası yoxdur? Anası deyirsən yoxdur. Zahid, başqa istədiyin olub bəlkə? Nişan qaytarma olub, elə hiss edirəm məsələn. Bu ailəyə ümumiyyətçi gəlin gələn xoşbəxt olacaq inşallah. Salam əleyk, salam əleyk. Elə belə gəlməyin. Nəyə gəlin bə? Yətər nəyə gəlin bə? Orada da çay içdi, burada da çay içək rəhmətdin qız ilə. Orada da içir, yox, elə burası içməyin, qoyub buğulansın yanınızda da. Yox, burada şirin çay içib getməliyik, o da xalanız. Allah gözü, birin acı üçün sonra indi baxarıq sizin familiyanıza. Ulan nə tərs səni belə tapıqlar, sağ qurban. Efirdən də sən Allah. Atasına zəng eləyə. Hə, gedim, hə. Bir dənə zəng eləyə, yəni görək nədir? Gəlsin. Gələ bu danışdıqdan sonra yox deyə, onda ailəm qarışacaq bir-birini. Şimdi çay. Şirin, amma şirin içmək. Roza nənə, nə deyirsiniz? Mən çıxıb gedirəm. Artıq acıq. Nənədən yoxdur. Roza nənə, hələ biz yaxşı bunları tanımırıq da. O daha çox, mənim ağbı çayımdır o. Yəni, onu görürsəm ki, ağbı çayımın nə desə, nə razılıq versə, bir də bəyək qeyd etdiyim kimi, qızım burada razılıq önəmlidir. Sinəm, yanaqlarından öpəm o xəbəri deyir. Yanağım var orada o jixara. Gürcistandan gələk ilə güzəl orada kırmızı yanağım var. Gələk, yaxşırıq. Gələk, yaxşırıq. Kras qazan da çəkməmişəm. İndi mən gələk biraz oğlumla da fıçırlaşaq görəyim. Gəlin, yaxşı, orada otağa gəlin, sonra da gəlin fıçırlaşaq. Fıçırlaşın, hə? Nənə deyir, göy göz, sarı saçdı. Oğlanla mənim hoşum gəlmiş. Oğlan belə qalmışdı. Görən zar hə deyəcək, yoxsa yox deyəcək. Yavaş-yavaş proqramımızın sonuna gəlib çatırıq. Bacılar, sizə bacılar deyirik. Olub bu, ikiniz bir yerdə bir filmə çəkilmişsiniz, seriala çəkilmişsiniz bərabər, yoxsa? Yox, olmayıb.
Amma çox mən sevə-sevə, yəni Tünzalə inanın, yəni mən sözün düzün deyim, həyatda tam yaxın rəfiqə olmasaq da, mən bu qızın həmişə xoşbəxtliyini arzulamışam. Bir-birinizə yəni. Valla bilmirəm nədəndir, yəni tam səmimi deyirəm, övladı olanda, ailə quranda. Amma heç olan bir şey itirdi, bir kök itirdi. Bir kök, birini də itirərlər, onu da baxalım. O biz. Ətçi belə dedi bunu. Vaxtında biz lazım olanda heç bir filmə çəkmədilər bizi. Valla çəkilməliydi, ikisi bir yerdə. Çox yox. Bir 6-7 aydan sonra mən indi bunda yoldan çıxartmışam. Yoldan çıxartmışam. Hələ bir baxaq görə necə olacaq bir il ərzində. Çox gözəl. Çox olacaq, əl olacaq. Əl olacaq bir ilə məndə. Aha, bir əzləsə, bir artıq. Amma çox şey itirdilər, doğrudan da. Maraqlı olardı. Şəxsən mən özüm televiz reisi olunu qurtarmışam. Səhərdən fikirləşirdim, bunların ikisi bir yerdə tipaj olar, çox gözəl idi. Arıqlayarıq, onda da çəkilərik. Onda hamı kim olacaqsa, amma belə azdır, belə bu cürə gözəl xanımlar. Minnətdaram gəlişinizə görə. Bu çox az oldu. Valla necə başladı, necə qurtardı, heç özüm də bilmədim. Allah canı sağ eləsin. Çox şirin idi. Elçilik olacaq bir az sonra, amma indi hələ mükəmməl bir duet eşidək. Alqışlar. İstəmişəm, inam olsun arada Əç nə yeməz, ürəyi şübhə kimi Dərd olu ki, yadına düşməyəsən Anlayasan gecədən sübhə kimi Dərd olu ki, yadına düşməyəsən Anlayasan gecədən sübhə kimi Sən məni tərk eyləyəni, geyəni Dərddən oxusun Aşıqının yuxu bilməz ki gözünü Çox mu hələ qatacaqsan yuxusun Aşıqının yuxu bilməz ki gözünü Çox mu hələ qatacaqsan yuxusun Sən məni tərk eyləyəni, geyəni Ruh elə bil təkcə qoyub bədəni Görməsəm o gözlərini ölərəm Çünki
Gedenim, ruh hele bir tekçe koyup bedenim.